Mahnının sonraki tarixində və ən parlaq ifalardan biri məhz 1957-ci ildə baş verir. Amerikanın məşhur estrada simalarından olan, ulduzlarından biri Nat King Cole oxuyur bu mahnını. Bu ifa ilə mahnı demək olar ki, artıq rezonans doğurur və çox-çox populyarlaşır. Nat King Cole'dan sonra isə günü bugünə dək bu mahnının tarixində yüzlərlə bənzərsiz, gözəl, fərqli ifalar yarandı. Mahnı bugünəcən səsləndi, aktuallığını itirmədi. Çox maraqlıdır ki, hər ifasında, hər təqdimatında mahnı səsküyü yarattı. Onun demək olar ki, satış rekordu o qədər yüksək oldu ki, müxtəlif dövrlərdə mahnı gümüş, qızıl, platin sertifikatlar qazandı. Grammy mükafatçısı oldu, hit paradların yüksək pozisiyasını uzun həftələrlə tərk etmədi. Uzun sözün qısası, When I Fall In Love mahnısı haqda söhbət açırıq və bu gözəl mahnını bir daha bu səhnədə təqdim etmək istəyirik. Bugün bizim üçün həmin o məşhur əsəri istedadlı ifaçımız Təranə Mahmudova oxuyacaq. Amma When I Fall In Love mahnısını bu səhnədə eşitməzdən əvvəl onun tarixçəsinə nəzər salırıq. 1952-ci ildə Amerika kinematografçıları One Minute to Zero adlı bir film çəkirlər. Film dövrü üçün çox aktual olan bir mövzunu əhatə edirdi. Amerika hərbi qüvvələrinin Cənubi və Şimali Koreya müharibəsindəki iştirakı və 1952-ci ildə yürüdülən hərbi əməliyyatlar təsvir edilirdi. Amma filmin əsas xətti romantik eşq hekayəti idi və onun romantik ovqatına çox yaxın olan romantik musiqi də filmi müşahidə edirdi. Bəstəkar Victor Young və şair Edward Heyman'ın bir gəzdiqları When I Fall In Love mahnısı da elə ilk dəfə bu filmdə səslənir. Mahnının ilk ifası isə Amerika ifaçısı Doris Day'in adı ilə bağlıdır. Mahnı bu təqdimatı ilə Billboard'un 20-ci pilləsinə ucala bilir. When I fall in love, it will be forever. For I'll never fall in love. Amma mahnının ən uğurlu versiyalarından biri 4 il ötəndən sonra 1956-cı ildə Nat King Cole tərəfindən reallaşır. Və məhz bu versiya artıq Avropada da populyarlaşır. Birləşmiş Krallığın single çatlarında ikinci yerə ucalır. When I give my heart, it will be completely, or I'll never give my heart. Çox maraqlıdır ki, sonrakı 10 illiklər boyu mahnının küllü sayda ifaçısı olub və hər növbəti təqdimatında mahnı səs-küy yaratdı və musiqi çatlarında yüksək yerləri zəbt edə bildi. Etta James, Letterman, Marilyn Monroe, Bill Evans, Oscar Peterson, Kenny Rogers, Enrique Iglesias, Tom Jones, Rick Ashley, Croyer Washington, Celine Dion, Westlife qrupu və bir çoxların versiyaları sözlərimizi sübutdur. When I fall in love, it will be forever, or I'll never fall in love. In a restless world like this is, love is ended before. I give my heart, it will be complete. I'll never give my heart, or I'll never fall.
that way through. And too many moonlight kisses seem to cool in the warmth of the sun. When I fall in love, it will be forever. Mahnı tarixində Nat King Cole'un qızı Natalie Cole, atasının səsi ilə yaratdığı virtual dueti də çox maraqla qarşılandı. It's when I fall in love. When I fall in love. It's when I fall. Ən maraqlı və son yazılardan biri isə Boyz II Men qrupu ilə Michael Bublé'nin 2009-cu ildə birgə yazdırdıqları bənzərsiz dueti oldu. In a restless world like this is, love is ended before it's begun. And too many moonlight kisses seem to cool in the warm. Mahnı günü bugün də geniş dinləyici auditoriyasına, ən əsası isə melomanların sevgisinə sahibdir. 50-ci illərin məşhur hitlərindən daha birini bugün bizim səhnəmizdə bizim istedadlı ifaçımız Təranə xanım Mahmudova ifa eləyəcək. Təranə xanım, xoş gəlmisiniz. Və bizim üçün xoşdur ki, When I Fall in Love, bu gözəl lirik məhəbbət hekayətini, mahnısını, melodik mahnısını məhz siz oxuyacaqsınız. Yəqin ki, bu mahnını hazırlamazdan əvvəl ifa, keçmiş ifalarını bir dinləmişsiniz də. Bəli, mən ümumiyyətlə bu mahnını çoxdan eşitmişdim, ancaq repertuarımda yox idi. Və siz bu mahnını mənə təklif eləyəndə biraz məsuliyyətli oldu, əlbəttə ki. Bilirəm ki, bu Natalie Cole, Nat King Cole birinci olaraq bu mahnının məşhur ifaçılardır. Ondan sonra müxtəlif ifaçıların yəni ifasında qulaq astım, hətta Carmen McRae-in də ifasında. Əlbəttə, çox maraqlı bir mahnı və çox populyar, sevimli bir mahnıdır. Mənim üçün böyük bir məsuliyyətdir bu mahnı üzərində, mahnını oxumaq ümumiyyətlə. Görək necə olacaq. Bu mahnı həqiqətən çox maraqlı tarixçəsi var. Bəzi filmlərin soundtrack-ı olub, tarixində möhtəşəm ifalar olub. Siz demiş, Nat King Cole-dan üzvüdür. Hərçənd ilk ifaçısı Nat King Cole deyil, amma həqiqətən Rick Ashley, Celine Dion, bir çoxları ifa ediblər. Onun instrumental versiyaları da var. Mən çox xoşdur ki, siz sevirsiniz. Bir özəl münasibətiniz bu mahnıya doğru, mahnıya qarşı yaxşıdır. Demək ki, mahnını ürəklə oxuyacaqsınız bizim. İnşallah, əlbəttə ki. Ümumiyyətlə elə gəl ki, hər bir müğənni mahnıya ürəklə yanaşmalıdır və mən sizə təşəkkür edirəm ki, Ruslar demiş ki, Toşku Papali. Çox sağ olun, təşəkkür edirik Təranə xanım, sizi çox saxlamıram və necə deyərlər, səhnəyə yola salırıq və o gözəl mahnını bizim üçün bir də oxuyuruq. Completely. Oh, I'll never.
When I fall in love with you.